Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ölkəyə idxal edilən elektron siqaretlər üçün mayenin aksiz vergisi 5 dəfə artırılıb. Oxu24.com-un məlumatına görə Başnazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Eyni zamanda qızdırılma nəticəsində istehlak edilən tütün və tütün məhsullarına da aksiz vergisi tətbiq olunacaq. Qızdırılma nəticəsində istehlak edilən tütün və tütün məhsullarının 1000 ədədi üçün 12,9 manat aksiz vergisi müəyyənləşib. Bu qərar dərc edildiyi gündən 30 gün sonra qüvvəyə minir.